Salam, hər bir kəsi xoş gördük. Bugünkü mövzumuz ümumiləşdirici təkrardır. Artıq biz müəyyən mövzular keçdik. Birinci bölməyə keçdiyiniz mövzuları kiçicik olaraq xatırladacağıq. Müəyyən tapışıqlar işləyəcəyik və həmin tapışıqlar həmin mövzuları sizə yenidən xatırlatmış olacaq. Kesegeni yaxşı yazmaq üçün mütləq ki, bütün bölməni yaxşı dərk etmək lazımdır. İstər dil qaydalarını istəyib oxuyub anlamaq, istərsə mətnlərdən çatdırılmış fikir və ideyalara diqqət yetirmək lazımdır. İlk tapışırımız belədir. Nöqtəyə yenə elə sözlər yazın ki, frazoloji birləşmə alınsın. Frazoloji birləşmə nə idi? İki və ya daha artıq sözün məna və qramatik cəhətdən birləşməsinə əmələ gəlir. Frazoloji birləşmələr nitqimizə ifadəlik, obrazlıq gətirir. Daha sonra frazoloji birləşməyə nə ad verirdik? Sabit söz birləşmələr deyirdik. Mütləq ki, frazoloji birləşmələr əsas məcazi mənalı olmağıdır. Frazoloji birləşmələr tərkibcə heç vaxt dəyişməz olmur. Bu ifadələr dildə hazır şəkildə mövcud olur. Frazoloji birləşmələr tərkibində olan sözlər öz iki mənalarını itirir. Yalnız məcazi məna daşır, bunu unutmuruq. İki və ya daha artıq sözdən ibarət olur. Frazoloji birləşmələr bütöv leksik vahidlərdir və lüğətlərə düşür bu şəkildə, yəni olur. Əksəriyyəti bir sözlə ifadə olunur. Tərkib hissələrinə ayrılmadan bütöv bir cümlə üzvü də ola bilirlər. Əgər qaydalar yadınıza düşdüsə, gəlin baxaq. Düşmək təşviqə yoxsa həyətə? Baxın, həyətə düşmək həqiqətən həyətə düşə bilərsən, amma təşviqə narahatlıq hissi keçirmək bu məcazi mənadır. Açmaq, qutunu açmaq, söz açmaq. Qutunu həqiqətən aça bilərsən, amma söz açmaq məcazi mənadadır. Getmək, fikrə getmək, bağçaya gedir. Bağçaya həqiqətən gedirsən, amma fikrə getmək məcazidir. Ağacı kəsmək həqiqidir, sözü kəsmək isə məcazidir. Yazıb bu şəkildə qeyd edirik. Daha sonra növbəti tapşırığa keçid alırıq. Frazoloji birləşmələri bir sözlə əvəz edib cümlələri köçürün. Ovçu ayının hücumundan özünü itirdi. Özünü itirmək nədir? Çaşdı. Bax, bu sözün əvəzinə çaşdı. Sonra çox işlədiyi üçün taqətdən düşmüşdü. Taqətdən düşmək nə deməkdir? Yorulmuşdu. Müğənninin səsi tamaşaçıları heyrətə saldı, yəni təəccübləndirdi. Mən bütün cümləni yazmıram, siz ama yazarsınız. Oğul bacını incitmisən ki, könlünü al, könlünü almaq sakitləşdir. Ağacı qırdığımıza görə bağban cinatına mindi, cinatına minmək hirsləndi, əsəbləşdi. Əsəbləşdi, yaza bilərsiniz. C tapışına keçirəm. Dördündən biri səhv yazılır. Fən, xət, his, sir. Sir sözü qoşa r ilə yazılır. İkinin arı belə yazılır, sir. Hökum, üzür, qəsir, nəbiz. Burada hökum olacaq, üyüsüz. Kompüter, pomidor, motor, komandir. Burada kompüter olacaq. Kompüterdə necə olmalıdır? Kompüterdə oynan olmalıdır. Kompüter. Ambar, çərşənbə, zəmbil, sümbil. Burada çərşənbə, nıbı birləşmələrdir. Baxın, fikir verin. Hamısı nıbı birləşməlidir. Necə olmalıydı? Çərşənbə. Kombayn, lampa, pambıq, kombinat. Burada pambıq sözü mı-yla olmalıdır. Fikir verirsiniz, burada hamısı mı-bı, mı-pı bu cürdür. Amma pambıq da nə yazılıbdır, səhv yazılıbdır. Sondakına baxırıq, qoşa yiyinə. Təyyarə qoşa yiyinəndir, hədiyə qoşa yiyinəndir. Saniyə yox, saniyə. Necə olmalıdır? Saniyə bir yeyinə olmalıdır. Keçək növbət tapışırmıza. Nöqtələrin yerinə uyğun gələn sözü artırıb köçürün. Mətin. Baxaq, mətin nədir? Mətin yazıdır. Mətin olması, iradəli olmaq mənasıdır. Əsgərlərimiz paradda mətin addımlarla iynən. Mətin.
ilə olacaq. Şagirdlər plan əsasında nə yazıblar mətnini? Ad günü münasibətlə anama şiir həsr etdi. Həsr etmək iyisizdir, həsr. Həsr isə dəhlizdəki alabəzək, hansı ki qamışdan falan hazırlanır, mətnində keçmişdi qavroş mətnində. Həsr həmin həsrdir. Əsir, əsir. Əsir, aha, bir iynə iyisiz olma məsəsi. 21-ci əsr mühüm tarix hadisələri yadda qalır. Əgər bilmirsinizsə, sözləri tam mənasını izahlı lüğətdən araşdıra bilərsiniz. Əsir, iynə olanda artıq düşmənə xeyli döyüşdə xeyli düşmən əsir götürüldü. Qeyd edirsiniz bu şəkildə. D tapşırığına keçirik. Səhv yazılmış sözləri düzəldərək cümlələr köçürdü. Müəllim bizi teatra, aktyorlarla görüşə apardı. Müəllim sözü necə yazılmalıdır? Müəllim. Bizi teatra. Teatra. Aktyorlar görüşə apardı. Mən sadəcə səhv sözləri seçəcəm ki, orada siz artıq dəftərinizdə geniş şəkildə yazarsınız. İkinci cümlədə otağın havası rütubətli və soyuq idi. Rütubətli rütu uyanılmalıdır. Üyü yox. Bətli. Qəhrəman oğullarımız vətəni qoruyur. Burada qəhrəmanda qəhrəman iki əyləndir. İkinci sinifdə keçmişik. Ətraf mühiti qorumaq hamımızın borcudur. Mühit sözündə. Mühit. Diqqətli olun, iynə olmalıdır ikinci. Mühiti. Qorumaq hamımızın borcudur. Aprel ayının 12-si kosmonavtika günüdür. Burada ayla yox, oyla olmalıdır. Kosmonavtika. İki o. A'nın yerine iki o olmalıydı. Üfüqdə günəşin batmasını seyir etdim. Burada diqqətli oluruq. Deməli, burada üfüq olmalıdır. Üylə. Tapşırıqlarımız bitdi. İndi keçək iş dəftərimizə. Mətni oxu və adlandır. Sahib cin atına minmişdi. O otağa daxil olub uca səslə dedi. Belə şey olar. Məyər mənim əylənmək hüququm yoxdur. Mən kompüterdə oynamaq istəyirəm, amma Faiq macal vermir. Balaca olanda nə olar? Adamın hüquqları tapdalanar. Ata təəccüblə dedi. Sahib, deyəsən, hüquqlarını yaxşı bilirsən. Bunu sənə kim öyrədib? Müəllimimiz. O deyir ki, uşaqların hüquqlarının müdafiəsi haqqında beynəlxalq sənəd var. Orada bütün uşaqların orada bütün hüquqlarımız göstərilir. Yadınızda sizə Kozetta ilə qavruş mətni keçəndə biz artıq orada qeyd etmişdik. Lap yaxşı bəs müəllimimiz başa salmayıb ki, uşaqların hüquqları ilə yanaşı vəzifələr də var. Dərs oxumaq, böyüklərin sözünə qulaq asmaq, milli mənəvi dəyərlərimizi qorumaq, başa düşmək lazımdır ki, hamının əylənmək hüququ var. Bir-birimizin hüquqlarına hörmətlə yanaşmaq, ailə üzvlərinin vəzifəsidir. Gülşən Orucova. A tapşırığını dedim, mətni oxu və adlandır. Mən bu mətnə ilk ağlıma gələn hüquq və vəzifələrimiz və yaxud da hüquqlarını bil, vəzifələrini də unutma. Mən buna ən çox hüquqlarını bil, yerləşməyəcək. İstəsəz hüquq və vəzifələrinizi yazarsınız siz. Hüquq və vəzifələrimiz. Yaxşı, növbət tapşırığı. Səncə ata sahibi daha hansı məsləhətlər deyə bilər? Məncə ata oğluna deyə bilər ki, burada vəzifələrin, sən hüquqlarını bilməyin çox yaxşıdır. Ancaq ki, məsələsi üçün vətəni sevməyi, onu qorumağı, hazır olmağı, vətəni qorumağı, təbiəti qorumağı, özündən kiçiklərə qayğı ilə yanaşmağını da məsləhətlərini verə bilər. Vətəni sevməyi. Onu qorumağı.
həmişə hazır olmağa. Sonra təbiət qurmağa. Özündən kiçiklərə. Qayğı ilə yanaşmağa. Məsləhət. Verə bilər. Mətndə altına xətt çəkmiş sözləri düzgün yaz. Gəlin baxaq. Kompüter kompüter olmalıdır. Faiq, y yox, faiq. Təəccüblə iki əynə. Burada y olmayacaq. Burada kompüter olacaq. Burada iki ə olacaq. Müəllim də ü ə olacaq. Müdafiə y olmayacaq. Gəlin indi bu sözləri yazaq. Hansıydı? Kompüter, faiq. Sonra təəccüb, müəllim. İki dənə əynən. Cüb, sonra müəllim yazdıq, təəccüb yazdıq. Müəllim də yazdıq. Müdafiye. Sonra mətndə fərqlənmiş frazoloji birləşmələri bir sözlə yazaq. Cin atına minmişdi hırslənmək. Və yaxud da hırsləndi. Hırslənmişdi. Cin atına minmişdi. Elə yazılmış hırslənmişdi. Sonra mən kompüter oynamaq istəyirəm, amma Faiq macal vermir. Macal vermir, qoymur. Sonra müəllimimiz başa salmayıb. Başa salmayıb deməyib ki. Sonra qulaq asmaq. Dinləmək, böyüklər sözünü dinləmək. Sonra başa düşmək, anlamaq. Aha, biz bütün frazoloji sözləri bir sözlə əvəz edib yazacaq. Əziz şagirdlər, bugünlük bu qədər. Hələlik.